Dişlerinizi beyazlaştırın ve diş daşlarından cəmi 2 dəqiqə bu herkesin evinde tapılacaq 4 ucuz ve sade ingrediyentlerle bir dəfəlik canınızı qurtaracaqsınız. Dişleriniz o kadar beyazlaşacaq ki, herkes o güzel gülüşünüze valeh olacaq. Mütləq bu videonu da kayd edin ki, itirməyəsiniz və bir aya da 10-15 kilo arıqlamaq, dümdüz qarna sahib olmaq istəyirsinizsə, WhatsApp-a arıqlama proqramı mənə yazın. Hər kəsə məlumat göndəriləcək. Ac qalmadan dərmansız təbii yolla arıqlayacaqsınız. Hazırlanması üçün isə bananın qabığını götürürsünüz, içini soyursunuz, əzirsiniz. Bananın içində olan maddə dişləri bəyazlaşdırır və sarıntını aradan qaldırır. Üzərinə 1 çay qaşığı limon suyu, 1 çay qaşığı da duz əlavə edirsiniz. Duz ağızdakı pis qoxunu aradan qaldırır və ağızdakı iltihabları, vaspalenyanı aradan qaldırır. Üzərinə də diş pastası əlavə edirsiniz. Gözəl qarışdırın. İndi istifadə qaydasını izah eləyəcəm. Bunu bilməzdən öncə isə yorumlarda məni hansı ölkədən izlədiyinizi yazın. Bir də videonu like eləyin, kanalıma abunə olun. Çünki növbəti videomda boy uzanması üçün ev şəraitində sadə üsullar paylaşacağam. Hamısını qarışdırırsınız dostlar. Dişlərinizi 2 dəqiqə bununla gözəl fırçalayırsınız. Elə birinci dəfədən super ağaracaq dişləriniz. Gündə 2 dəfə bunu eləyə bilərsiniz. Qalan hissəsini də soyuducuda saxlaya bilərsiniz. Arada bir gündən bir həftədə 2-3 dəfə bunu eləyə bilərsiniz. Videonu mütləq dişləri saralmış dostunuza göndərməyi unutmayın.